Qalstuk taxmaq beynə qan axınını 7,5% azaldır. 2018-ci ildə Almaniya Universitetinin mütəxəssisləri tərəfindən aparılan araşdırma qalstuk taxmağın beyninizə qan axınının 7,5%-ə qədər azalda biləcəyini, baş gicəllənmə, ürək bulanması və baş ağrılarına səbəb olacağını göstərib. 30 könüllü üzərində aparılan tədqiqatda 15 nəfərə qalstuk taxılıb və 3 saat sonra onlar MRT-dən, yəni başın maqnit rezonans tomoqrafiyasından keçirilib. Digərləri isə qalstuksuz olub və onlar da MRT müayinəsi olunub. Nəticədə qalstuk taxanlarda beyin qan dövranı pozulub, qalstuksuzlarda isə normal vəziyyətdə qalıb. Beləliklə, alimlər bəzi özəl şirkətlərin və dövlət qurumların dress koduna, yəni məcburi geyim formasına daxil olan aksesuarın sağlamlıq üçün təhlükə yaratdığını sübut edib.